müqabil sizlərlə birlikdə bu gün Galatasaray Liverpool maçı təxmin eləyəcəyik. Bildiyiniz kimi bu gün Liverpool Galatasaray maçı oynanacaq. Siz də kim udar hesabınız yorumlara yazarsınız təxminlərinizi, maç təxminləri. Məncə Liverpool çox qəşəng udar, bir neçə 0 zat. Dostlar, kadroları ayarlayıb gəlirəm. Dostlar, kadroları ayarladım, indi oyunda başlayanda görərsiniz. Burada oynayışları başa salır heç. Gördüyünüz kimi maç Galatasarayın evində oynanacaq. Stadionlar dop doldu gördüyünüz kimi. Bu bizim kadro. Bu da Liverpool'un kadrosu. Buradan oyunun spiker səslərini qısaq. Dostlar, məncə bir Liverpool qəşəng udar, bir neçə 0. İndi oyun görək maç təxmini neçə eləyəcək. Liverpool çünki dostlar çox güclüdür. Hələ Galatasaray evində Frankfurtu uduzdu 5-1. Çox böyük bir hesab. Və qapıya zərbə olacaq. Qapı dini təkrar zərbə. Keçdik. Vurduq. Savunma. Uşaqlar hadi. Hadi. Galatasaray dostlar bu arada Osimhen sakatlıdır deyəsən Osimhen sakatlanıb. Məncə Osimhen ilk 11'də olsa bəlkə nəsə eləyə bilər Galatasaray. Soldan irəliləyirik. Rəqibimiz qapattı solu, oynadıq ortaya. İçəriyə gördük. Osimhen nə oldu? Offside hocam. Offside oldu. 15-ci dəqiqələ hesab açılmayıb. Liverpool'da elə Salah var. Bombazad atacaq. Qapıya düz. Hayır, ben buna sabitləyirəm. Bu nə qırmızı kart yox, sen sabitləyirəm axı oyun. Başqası bir oyunda. Bunu sabitləyirəm, başqa oyunçusunu sabitləyir. Qapıcı Mustera oynadıq. 10 nəfər qaldıq. Çox pis oldu bu. Uşaqlar irəli. Osimhen'i gördük. Osimhen bir rəqibin keçdi. Gördünüz. Sane yandan keçdi top. Galatasaray topa qola yaxınlaşmışdı amma olmadı. Hələ maçda hesab açılmayıb. Yenə gəlirik. Gördük solu. Ay. Qəşəng Sane nədir? Gördük içərin. Ay, yenə tamamlayamadıq. Liverpool çox qəşəng müdafiə olunur. Amma məncə oyunda belə olmaz. Galatasaray müdafiə olunar. Çünki çox şeydir. Bu nədir? Bıraxma. Hara vurdu o? Öz-özünə. Oynadıq. Sağı gördük. Sağdan sola çox qəşəng top amma olmadı. Səhv elədik. Oynadı. Oy, oradan oran nətər gördü. Topu da aldıq. İrəliyirik. Olmadı. Topu götürün uşaqlar, topu götürün, bıraxma. Kim qayda pozuntusu oldu ki? Biz pozduq. Nə biz pozduq ya kim? Bərabərlik maçda davam eləyir. Topu aldıq. Osimhen'ə qəşəng bir pas. Osimhen gördü solu. Çox geç gördü amma rəngidir biraz. Hakem. Penalti, bəli. Penalti qazandıq. Osimhen və gol. 1-0 öndük. Victor Osimhen 1-0 qabaqcıq su hərəkəti çəkdi. Ronaldoya göndərmə. Osimhen penaltidən hesab açır. Baxın. Osimhen yaxınlaşdı topa. Qapıcını yanıltdı və qolu vurdu. 1-0 Galatasaray öndədir. Artı 3-cü dəqiqə. Bıraxma. Qapı bıraxma. Qapıcı. Hal oldu sənə. Mustera bizi net qoldan xilas elədi.
Ay ay ay, halaldır Musteri ya. Net goldan bizə şeylədi. Savunmaya qayıdacam dostlar çıxqan. Burada savunma taktikansıdır. Savunma, savunma. Savunma, savunma, savunma. Bax belə yaxşıdır. Aha, belə yaxşıdır, amma bunu biz müdafiə çəkək. Müdafiə də qoy bir dənə yaxşı oyunçu qoyaq. Kimi qoyaq. Bu oynasın bunun yerinə. 74 ilə oynadı. Ha, bax bu. Bir dənə dəyişiklik elədik oyunda. Savunmaya qayıtdıq taktiklə. Artıq uzay savunmaya keçdik, çünki Liverpool savunma arxasını çox qəşəng görür. Bu fürsətdə də qol tapırlar. Qaç da, Osimhen qalx, Osimhen. Uzaqdan vur, vur. Vur deyirəm, bu yıxıl yazısına. Korner, korner. Qaldırdıq topu, zərbə lazımdır, zərbə qapçı, avtogol alınacaqdı. Son anda qapçı tutdu topu. Penaltidən vurdığımız goldan öndük. Dayandırdıq, sarı vərəqə yoxdur heç nə qəşəng. Savunmamız qoy bol olsun. Savunma öz yerində dayanıb. Bax, girişmir, oyunda baş gedib. Bıraxma uşaqlar, bıraxma, bıraxma. Bıraxma, nə qarsan? Gör oran. Qəşəng, topu qaldırdıq. İndir. Savunmaya qayıtdıq. Hocam, orada oyunçumuza qayda pozuntusuydu. Top da keçmədi. Bizdə də top təzdən. Hücumda zorluq çəkirik çıxanda hücuma. Osimhen keçdi. Osimhen. Osimhen. Van Dijk'ın üzbəüz. Osimhen. Van Dijk'ı keçdi. Oynadı içəri. Osimhen və 2-0. 2-0. Sarı attı. 2-0 elədi skoru. 2-0 öz evimizdə qabaqdıyıq. Osimhen burada Van Dijk elə keçdi. Van Dijk heç hiss eləmədi. Osimhen içərini gördü burada. Zərbə və qol. Qapçını da yanıldımağı başartdıq. Osimhen içəri top. Qapçı ilə birdə o yana vuracaq. Səhv hoppandı. 2-0 öndük. Öz evimizdə. Bıraxma, bıraxma. Səndə də çox gözəl, çox gözəl. Çox gözəl, qəşəng. Top bizdədir. Top bizdədir. Osimhen. Osimheni gözləyirik içəri. Qaldıracaq topu. Qaldırdıq topu, olmadı. Al o topu, alanmadı, uzaqlaşdırdılar. Topu aldıq, yenə top bizə. Osimheni gördük içəridir. Osimhen, vur. 3-0. 3-0 Victor Osimhen. 3-0 eləyir hesabı. Liverpool həqiqi həyatda da görəsən belə olarmı? Osimhen orada yenə qapçını yanıltdıq. Qapçı Hüseyn Ağa da yanıldı bu oyunda. Həqiqətən də qapçı çox yanıldı bu oyunda. Hadi uşaqlar, hadi uşaqlar. Yenə Osimheni gördük, Osimhen. Qarşısında Van Dijk. Van Dijk'ı keçdi, biri savunmacını da keçdi. Osimheni olmadı. Ay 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 ay. 4-cü qola yaxınlaşmışdıq. Gücdən zərbə. Biraz içəriyə açaq ki, o qapçılar da yanılsın. Vur, vur onu. Vur onu. Və 4-0. Sara. Saniyədir, Sara'da bilmirəm. Kornerdən yenə qolu vurduq. Qapçı burada çıxmaq əvəzinə durdu qapçısında. Qapçı çox səhvlər elədi. 4-0 oldu. Amma məncə həqiqi həyatda Liverpool belə skorla uduzmaz Qalatasaraya. Yenə gördük. Qaldırdıq topu. Çox qəşəng. Osimhenin içəriyə keçməyə lazımdır. Qarşımıza Van Dijk. Olmadı. İçəridə zərbə. Hoca əl var idi orada. Olmadı. O 3 oyuncumuza getdi bazara. O topu alsaq buradan üzü 5-ci qolu da çıxardarıq. Çox qəşəng gördük. Haydi uşaqlar. Gözləyin dostlar bir dəqiqə. Və davam edək dostlar. Osimhen oynadı və 5-0. Üzü Liverpool'la məzələnlik. Dostlar, bu arada mən Beşiktaşlıyam. Beşiktaş Qalatasaraya belə udmuşdu. Görək sabah necə olacaq. Burada
Qapıçı çox səhvlər elədi həqiqətən də bu maçda. Bir dənə qapıçıya baxın dostlar. Çıxmaq əvəzinə durub baxır oyunçuya. Çox səhvlər elədi və artı 9 dəqiqə. Və bu maç burada bitmədi. Hakem bitirmədi. Hakem bitirmə hocam. 6-cı gol üçün gəlirik. Bitirdi amma. Maçın oyunun skoru 5-0 Galatasaray udacaq. Amma məncə Liverpool həqiqətən qoymaz belə skora. Sizdə nətər olar maç? Məncə oyunun təxmini 5-0 Galatasaray. Görək nətər olacaq sizcə. Maçın oyunçusu Osimhen oldu. Sağ olun, salamat qalın dostlar.